Ammi çörəy pulu ver, anam xəstə. Diksəndim. Bu nə səs? Bu körpə səsi. Başımı qaldırdım. Bu nədir Allah? Saflıq nümunəsi. Balaca bir qız. O saf baxışlarda qorxuya bir bax. Sıxıb dovcunu, cırıq donuna. Bu qədər vicdansız oldun müfəlləy, balaca uşaqla girdin oyuna. Titrir ir vücudu, simasında qan. Körpə gözlərində dalğalanır nəm. Tək bircə kəlməni təkrar eləyir. Dir çörək pulu ver, əmi. Acam mən. Kimdi bu körpəni çöllərə salan? Bəlkə doğurdan da anası xəstə yalca yataqdadır kimsəsi yoxdur bir ümid gözləyir qulağı səsdə yox budur görürəm bir az aralı əyiləşib dilənən o ananı da bir az aralıda əl eləmdəyib rahat qazanc yığan o atanı da bu qədər ucuzmu oldu insanlıq sənin qazancına alətdi körpə Allah lənət etsin belə xislətə. Bu gün gəlir yeri olsa da sabah qazanc yox, ilahi lənət tükürpə. Sənin bu dünyada sərvət eşkinin bu körpə balalar zillətin çəkir. Sən qazanc bildiyin bu körpələrin ana var illərdir həsrətin çəkir. Bir uşaq mağazasında oxşuyur əlində körpə donunu. Sonra bir gəlinçi kəlmə alır. Sıxır sinəsinə oxşuyur qalır. Eləcə dayanıp xayala dalır. Arzular haray aparır onu? Axı kim bu ana? Harda balası? Satıcı soruşur, neçədə yaşı? Göz yaşı gözünə kükürür, dolur, sızlıyır köhnə yarası. Kimlərsə uşağı çölə atanda bu ana bir körpə əzreti çəkir. Hər səhər bir ümid doğur qəlbində, axşam o ümidə bir məzar tikir. Hardasa uşaqdan söhbət gedəndə içində sızıltı dillənir durur. Üzündə saхта bir gülüş yaranır, içində yaranı susdurur qırır. Bəzən Layla deyir özü özünə. Yenə yaradana gətirir pənah bir ana Həsrətlə körpə gözliyir, başqası bətnində öldürür. Allah